Sabah Novruz bayramıdır. Bizim xalqımızın böyük bir ənənəsidir, dəyərli və hər bayramda adam itirdiklərini də yada salır. Ona görə də istər-istəməz şəhidlərimiz bizim yadımıza düşür. Şəhidlərimiz bilmirəm necədirsə, bayram adı gələndə ürəyimizə onlar düşür. Mən bilmirəm indi onların ailələri nələr çəkəcək, amma mən həmişə deyirəm ki, onlar bir qədər səbirli olsunlar. Onlar qurban gətirib veriblər. Onlar qurban gətirib veriblər. Bu dünya onsuz da arxada qalacaq. Hamımız bu dünyadan köçəcəyik. Bir qədər dözmək lazımdır ki, iki göz istəyir tamaşa eləsin şəhidin ailəsinin məqamına. İstəmirsiniz ki, sizə qibtə eləsinlər. Qiyamət günü, ədalət məhkəməsi günündə o gün deyir, hamı həyəcan içində şəhidlər ildırım sürəti ilə gəlir, yaxınları da özü ilə aparır. Onda bilinəcək kim ağıllı idi. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın.